0 ilə 2-nin arasında hansı rəqəm yerləşir? 1. Aferin. Eyüp. 5 ilə 7-nin arasında hansı rəqəm yerləşir? 5 ilə 7, 5, 7, 6. Aferin. 9 ilə 7-nin arasında hansı rəqəm yerləşir? 9 ilə 7. Hə, 9 ilə 7-nin arasında. 8. Aferin. Çəkinmə. 2 ilə 4-ün arasında hansı yerləşir? 2 ilə 4-ünün 3. 3. Bəs 1 ilə 3-ün arasında hansı rəqəm yerləşir? 1 ilə 3-ün 1 və 3-ün arasında. 1 və 3-ün arasında. Yəni 1 bir də 3-ün. Aferin. Bəs Eyüp, 6 ilə 4-ün arasında hansı rəqəm yerləşir? 6, 4. 4. Arasında hansı rəqəm yerləşir? Yəni 4-dən sonra neçə gəlir? Və yaxud da 6-dan qabaq neçə gəlir? Bax, 6 rəqəmindən qabaq hansı rəqəm gəlir? 7. 6-dan qabaq deyirəm. Beş, Qabaq bu beş, yandır. beş. Aferin. Qabaq bu yandır, sonra o tərəfdir. Demək 5. Bəs 4-dən sonra neçədir? 4-dən sonra neçə gəlir? 4-dən sonra 3. 4-dən sonra. Bax. 5, bəli. Demək 4 ilə 6-nın arasında, bax 4 ilə 6-nın arasında 5 yerləşir. Hı. Başa düşdün? İndi mən bundan yan